det man vill. Viking, Viking Lions. Spitzen. Ne gileye atacağım sizi böyle. Gördüğünüz cemini sen ayrıca görse diyeceğim inşallah kısmet olsa. Coyotes, Coyote nömrəsini sizə necə verirlər? Deməli, sizə beləsə kuponlar verirlər. Hansı ki, kuponun üstündə gördüyünüz kimi yazılıb. Kuponlar ayrı nə işə yarayır, onu da göstərəcəm birazdan. Sizə verilən bu kuponun üstündə 54.19, siz gəlirsiniz, 54.19 buzu tapırsınız. Bunu sakitcə salırsınız, çıxardırsınız, gözləyirsiniz, yaşıl yansın. Dək, bir daha. Dilini tapdı ağaç. Girirsiniz içəri. İçəridə siz nə gözləyir? Deməli, yataq var. Su var, əsməyə başlıqanız var, televizoriniz var, feniniz var, rozetkanız var, dütüfridən nə salmaq istəyirsiniz, taksifiri, hər şey var, telefon var, divanınız var, yatağınız var, yatağa çıxmaq üçün ədəvəkanla nərdvəniniz var. Ondan sonra keçirik. Hamam tuvalet məsələsində, hamam tuvaletdə balaca bir duşunuz var, tiniz var, gördüyünüz bütün nə ərəsi varsa onun hamısını indizə girib mən eləmişəm, qalan hamısı öz yerindədim. Belə bu qədər rahat yəni, düzdür, şirkətimiz həmişə kimi sağ olsun ən ekonomik rejimdən keçir. Yüzünü yaxşı aparanlara 2 dənə konfet də qoydular. Ondan sonra kuponlar, yani bu kapını açmak için de bunu keçdik. Bu sizin kim olduğunuzu gösterir, driver əminəvəsi. Sonra demek sizin ardıcılıqla belə gedir de belə göstermize. Driver breakfast, bu sizin sabah yeməyiniz üçündür. Bu gün orta dinir. Lunch. Şimdi bu sizin yeməkləriniz üçün alınıb. Üstündə qiymətləri belə var. Yəni siz üçün sabah yeməyi 10.50-dir. Gün orta yeməyini əlbəttə ki, biraz çox yeyirlər. 32 eurodur. Axşam yeməyini 24 eurodur. Bunlar qiymətləri hər ikisini də göstərim. Yəni Şved kronu ilə də belədir. Bu sizin maşınızın nömrəsi olur. Gələndə ad familiyanız və hansı maşından girmişsiniz. Səhəri ona görə kupon və bayaq göstərdiyim kimi açar. Ümumi vəziyyət belə. Hər şey çox yüksək səviyyədədir. Sağ olsunlar.